Bəşərəsədə bağlı ordu gücləri ilə müxaliflər arasında şiddətli qarşıdurmaların paytaxtın şimal-şərqindəki Cobar səmtində davam etdiyi bildirilir. Rejim ordusu ötən gündən etibarən bölgədə vətəndaşların olduğu əraziləri də havadan bombalayır. Suriya'da 1990-cı ildə başlayan vətəndaş müharibəsinin 6-cı ilində isə Londonda geniş eylem keçirilib. Mərkəzi İngiltərədə olan Suriya direnişi adlı qeyri-hökumət təşkilatının başlattığı eylem paytaq Londonun Oxford prospektindən start götürüb. Təxminən 500 nümayişçinin qatıldığı eylemdə Suriya rejimi, Rusiya, İran və İngiltərə əleyhinə də şüarlar səsləndirilib. Nümayişçilər eylemdə "Vətəndaşları qoruyun, Suriyadakı İran işğalını dayandırın" və 6 il oldu Suriyalılar hələ sülh və azadlıq üçün mübarizə edir, yazılı plakatlar daşıyır. Fransada prezident seçkiləri yarışında iştirak edən liderlərdən biri və ölkənin sabiq iqtisadiyyat naziri Emmanuel Macron isə Suriyada baş verən son hadisələri Fransa və Avropa üçün məğlubiyyət adlandırıb. Siyasətçi həmçinin qeyd edib ki, Suriya münaqişəsinin həllində Fransa'nın diplomatik liderliyinə də nail olacaq. Bu arada rəsmi Dəməşq BMT-nin Suriya üzrə xüsusi elçisi Stefan Demisturanı qəbul etməkdən də imtina edib. Belə ki, Demistura Cenevdə keçiriləcək danışıqlar öncəsi Suriyaya səfər etmək üçün rəsmin Dəməşqə müraciət edib, lakin ölkə rəhbərliyi BMT nümayəndəsinin məsləhətləşmə aparmaq təklifini rədd edib. Diplomatik mənbələrdən verilən məlumata görə, Demistura Dəməşqdə arzuolunmaz şəxslər siyahısına daxil edilib. Xatırladaq ki, Suriya üzrə danışıqların növbəti raundu Nəvfərverdinin 3-ündə start verilməlidir. Suriyanın rejim hökuməti və müxalifət nümayəndələrinin iştiraki ilə danışıqların 4-cü raundu İsfindin 13-ündə başa çatıb.